Salam uşaqlar, bugünkü dərsimiz Azərbaycan müstəqilliyinin bərpasıdır. Qanlı yanvardan sonra xalqı sakitləşdirmək üçün Moskva Vəzirovun yerinə digər sədaqət nümayəndəsi Ayaz Mütəllibovu gətirdi və 1990-cı ilin yanvarında Ayaz Mütəllibov Azərbaycan Kommunist Partiyası Azərbaycan Kommunist Bolşevik Partiyasının Mərkəzi Komitəsinin birinci katibi seçildi və Azərbaycan Ali Soveti 1990-cı ildə ilk dəfə mayında prezident vəzifəsini təsis etdi və Ayaz Mütəllibov Respublikanın ilk prezidenti seçildi. 1991-ci ilin fevralın 5-də Azərbaycan Ali Soveti mühüm qərarlar qəbul etdi. Yəni 5 fevralda qəbul olunan sessiyada qəbul olunan qərarlar hansı idi? Azərbaycan SSR adından Sovet Sosialist sözləri çıxarıldı. Azərbaycan SSR rəsmən Azərbaycan Respublikası adlandı və Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağı dövlət bayrağı kimi təsdiq olundu. 1991-ci ilin martında Azərbaycan SSR saxlanılması haqqında referendum keçirildi və martın 14-də Naxçıvan Muxtar Respublikası Ali Məclisi bu referendumda iştirak etməmək üçün qərar qəbul etdi və bundan ruhlanan Azərbaycan Demokratik Qüvvələri bütövlükdə həmin referendumu boykot etdi. 1991-ci avqustunda mühafizəkarların Krımda istirahətdə olan SSR-in başçısı Qarbaçova hakimiyyətdən kənarlaşdıraraq Dövlət Fövqəladə Vəziyyət Komitəsi yaratdılar. Nizami meydanında növbəti gün AXC-nin binası qarşısında Azadlıq meydanında isə 1 milyona yaxın adam iştirakı ilə sonra isə Naxçıvanda mitinqlər keçirildi. Bu zaman xalqın azadlıq mübarizəsində Heydər Əliyevin parlamentdə müxalifətə rəhbərliyi üçün Demokratik Blok üzvləri həyata keçirdi. 1991-ci avqustunda keçirilən bu mitinqdə irəli sürülən tələblər hansılar idi? Azərbaycan Respublikasında prezident seçkiləri dayandırılsın, Ali Sovet buraxılsın, Kommunist Partiyası ləğv edilsin, Respublikadakı fövqəladə vəziyyət ləğv edilsin və Dağlıq Qarabağ Muxtar vilayətində Azərbaycan sivil hüquqları təmin olunsun. 1991-ci il avqustun 30-da növbədən kənar sessiyada Azərbaycan Ali Soveti Azərbaycan Respublikasının dövlət müstəqilliyini bərpası üçün bəyannamə qəbul etdi. Azərbaycan Respublikasının Ali Soveti Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpası olduğunu elan etdi. Və 1991-ci sentyabrda keçirilməsi nəzərdə tutulan prezident seçkiləri müxtəlif maneələr yaratmaq üçün Heydər Əliyevin namizədi təsdiq olunmadı. Yaş lisenzi burada əsas götürüldü. Sentyabrın 8-də Ayaz Mütəllibovun yenidən Respublika prezidenti seçilməsi və elan olunması oldu. Bir həftə sonra 1991-ci ilin sentyabrın 14-də isə Kommunist Partiyası, Bolşevik Partiyası keçirilən fövqəladə qurultayda buraxıldı və beləliklə Bolşevik Partiyasının fəaliyyəti dayandırılmış oldu. 1991-ci ilin oktyabrın əvvəllərində iqtidar nümayəndələri AXC liderləri Milli Şura yaradılması haqqında razılaşma əldə etdilər. 1991-ci ilin oktyabrın 18-də keçirilən Ali Sovetin sessiyasında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul olundu və 1991-ci ilin 18 oktyabrında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktına görə Azərbaycan dövləti müstəqilliyi bərpa olundu. Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyəti hüquqi varisi olaraq elan olundu. Bununla da 1922-ci ildə SSR-nin yaradılması haqqında imzalanmış ittifaq müqaviləsi Azərbaycana aid olan maddələri hüquq qüvvəsini itirdi və Azərbaycanda 3-cü Respublika dövrü başladı. Beləliklə Azərbaycan 20-ci əsrdə ikinci dəfə müstəqilliyini bərpa etdi. İndi konstitusiya aktına görə Azərbaycan dövləti müstəqil, unitar və dünyəvi dövlətdir. SSR-nin Azərbaycan ərazisindəki mülkiyyəti Azərbaycanın mülkiyyətidir. Azərbaycan xalqı Azərbaycan Respublikası ərazisində və ondan kənarda yaşayanlarına asılı olmayaraq Azərbaycan dövlətinin himayəsi altındadır. 1991-ci il dekabrın 8-də Belarusun Brest şəhərində Rusiya Federasiyası, Ukrayna və Belarus rəhbərləri müstəqil dövlətlər birliyinin yaradılması haqqında müqavilə bağlaması ilə əslində SSR-in varlığına son qoyuldu. Beynəlxalq hüquqi subyekt kimi tarix səhnəsindən silindi. Dekabrın sonunda Qarbaçovun istifa verməsi ilə SSR qüdrətdən də öz dövrünü başa vurdu. Müstəqillik yolunda ilk addımlara baxaq. Azərbaycan SSR suverenliyi haqqında konstitusiya qanunu qəbul olunmuşdu 1989 sentyabrın 23-də. Azərbaycan SSR-də Azərbaycan Respublikası adlanması 1991 fevralın 5-də. Dövlət müstəqilliyinin bərpası haqqında konstitusiya aktı 1991 18 oktyabrda və Azərbaycan müstəqilliyi haqqında ümumxalq referendumu keçirilmişdi 1991-ci ilin 29 dekabrında. İndi Azərbaycan Respublikasının dövlət rəmzlərinin qəbuluna baxaq. 1991 fevralın 5-də Azərbaycan Respublikasının dövlət bayrağı təsdiq olundu. 1992-ci il 27 mayında Azərbaycan Respublikasının dövlət himni qəbul olundu və 1993-cü il yanvarında isə Azərbaycan Respublikasının dövlət gerbi təsdiq olunmuşdu. İndi xarici siyasətdə ilk uğurlara baxaq. Azərbaycan Respublikası dövlət müstəqilliyi ilk olaraq 1991-ci noyabrında Türkiyə tanıdı və 91-ci ilin sonuna qədər Rumıniya, Pakistan, İsveçrə və İran Azərbaycanın müstəqilliyini tanıdı. Lakin erməni lobbisinin təzyiqi ilə Amerika Birləşmiş Ştatlarının Konqresi Azərbaycanı Ermənistana qarşı blokad aparmaq təqsirləndirərək 1992-ci ildə oktyabrında qəbul etdiyi azadlığı dəstək aktı ilə 1907-ci il düzəlişə əsasən ölkəmizə Amerika Birləşmiş Ştatları dövlət səviyyəsində heç cür humanitar yardım etmir və bunu qadağan etmişdir. Müstəqillik ilk günlərindən etibarən Azərbaycan Respublikasının xarici əsas istiqamətləri bunlar idi. Dağlıq Qarabağ münaqişə tənzimləməsi, ağır nəticələr aradan qaldırılması istiqamətli diplomatik səylər, yeni enerji diplomatiyası, Xəzər dənizinin hüquqi statusunun müəyyənləşdirilməsi, qonşu dövlətlərlə münasibətlər qorunması,
və inkişaf etdirilməsi, beynəlxalq iqtisadi əlaqələri dövlət qurucu üçün istifadə etmək, dünya dövlətləri ilə qarşılıqlı münasibətlərin yaradılması, inkişafı, beynəlxalq təhlükəsizlik və əməkdaşlıq sistemlərində iştirak, beynəlxalq terrorizmə qarşı mübarizə idi. İndi Azərbaycanda müstəqil əldə edildən sonra Azərbaycanın qəbul olunduğu beynəlxalq regional təşkilatlara baxaq. 1991-ci ilin dekabrında İstanbul Konfransı Təşkilatı ilk təşkilatdır. 1991-ci dekabrında İqtisadi Əməkdaşlıq Təşkilatı, bunları qarışdırmayaq. 1992-ci ilin fevralında Birləşmiş Millətlər Təşkilatı, 1992-ci ilin martında ATƏM Təşkilatı, yəni daha sonra ATƏT adlandırılacaq. 1992-ci ilin iyulunda Türksoy Təşkilatı, 1993-cü ilin sentyabrında Müstəqil Dövlətlər Birliyi, 1997-ci ilin oktyabrında QUAM, 2001-ci ilin yanvarında Avropa Şurası, 2011-ci ildə bloklara qoşulmama hərəkatı və 2012-ci ildə isə Türk dövlətlərinin əməkdaşlıq şurasına üzv olur. BMT və ATƏM təşkilatı üçün ortaq cəhət Azərbaycan üçün nə idi? 1990-cı illərdə Azərbaycan tam müqli üzv olması və Azərbaycan ərazi bütövlüyünün tanınması. MDB və QUAM təşkilatı üçün ortaq cəhətlər nədir? 1990-cı ildə yaradılan regional təşkilatlar olması və Azərbaycanın tam müqli üzv olması idi. 1990-cı ilin əvvəllərində xarici siyasət səhnəsində bir sıra uğurlu addımlar atıldı. Beynəlxalq təşkilatlar əlaqələr quruldu, lakin hakimiyyət uğrunda mübarizə xarici siyasətin uğur aparmasına imkan vermədi. 1993-cü ilin yayından etibarən Heydər Əliyevin hakimiyyətə qayıtması və xarici siyasət üçün maraqlara uyğunluq yenidən quruldu. Hakimiyyət uğrunda mübarizəyə baxaq. 1992-ci ilin əvvəlində erməni silahlı qüvvələri işğal siyasəti və Xocalı faciəsi ölkədəki siyasi gərginliyi daha da artırmışdı. Ali Sovetin binası qarşısına keçirilən izdihamlı mitinqlər xalqın tələbi ilə 1992-ci ilin martın 5 və 6-sında Ali Sovetin fövqəladə sessiyasında parlament Azim Təlibov istefasını qəbul etdi. Bu zaman Konstitusiyanın 120-ci maddəsinin 2-ci bəndində ilə prezident seçkiləri yaş sınırı tətbiq edildiyi üçün Heydər Əliyev seçkilərdə iştirak edə bilmədi. Bu zaman Şuşanın işğal edilməsi, yaranan hakimiyyət böhranından istifadə edən Azim Təlibov 1992-ci ilin mayın 14-də tərəfdarların köməyi yenidən vəzifəyə qaytarıldı. Azim Təlibov dərhal aşağıdakı hərəkətə keçirdi. Fövqəladə vəziyyət tətbiq etmək haqqında fərman verdi və siyasi azadlıqları məhdudlaşdırma haqqında fərman verdi. Azim Təlibovun hakimiyyətə qayıtmasına hiddətlənən demokratik qüvvələr mayın 15-də AXC-nin qərargahına qarşısında mitinqə başladılar və Heydər Əliyev və Elçibəy başçılıq etdiyi AXC rəhbərliyi bəyanatında Təlibovun hakimiyyətə gəlməsinin konstitusiyaya zidd rejim bərpası kimi qiymətləndirildi və Şuşadan sonra Laçın işğalda hakimiyyət böhranı yenidən ağır vəziyyətə salmış oldu. 1992-ci ilin mayın 18-də keçirilən Ali Sovet sessiyasında bir sıra mühüm qərarlar qəbul olundu. Mayın 14-də qəbul edilmiş qərarların qanuni olmadığı elan edildi. Ali Sovetin Milli Şuranın Milli Məclisi adlandırdı və Milli Məclis parlament səlahiyyətinə malik oldu. İsa Qəmbər Ali Sovetin sədri seçildi və prezident səlahiyyətini müvəqqəti icra etməyə başladı. Belə ki, AXC hakimiyyət gəlişi yəni qanuniləşdirildi. 1992-ci ilin iyunun 7-sində keçirilən seçkilərdə Əbülfəz Elçibay qalib gələrək prezident seçildi. AXC hökumətin bir illik hakimiyyət dövründə dövlət quruculuğu sayəsində bir sıra addımlar atdı. Ordu və vahid komandanlıq yaradılması üçün tədbirlər görüldü. Ölkənin pul vahidi manat dövriyyəyə buraxıldı. Tələbə qəbulu ilk dəfə test imtahanı tətbiq olundu və Rus ordusu Azərbaycandan çıxarılmış oldu. Bu mövzu haqqında, yəni müstəqilliyin bərpası haqqında məlumatlar bu qədərdir. Ümidvaram sizin üçün faydalı olar. Sizə uğurlar arzulayıram.